Azərbaycanımızı tanımaq və tanıtmaq üçün yenidən birlikdəyik. Mən Fuad Rəcəbov, 1998-ci ildə Qobustan rayonunun Çalov kəndində anadan olmuşam. Maraqlarıma gəldiyi isə boş vaxtlarımda kitab oxumaq və intellektual oyunlara baxmaq xoşlayıram. Mən Nurlan Rəhimov, 1996-cı ildə Cəlilabad rayonunda anadan olmuşam. Maraqlarım əsasən futbol izləyirəm. Bir də kitab oxuyuram. Mən Adı Gecəl Naxşey Məhəmmədoğlu, 1998-ci ildə Sumqayıt şəhərində anadan olmuşam. Maraqlarım isə deməli futbolla və taekwondo ilə maraqlanmaqdır. İndi boş vaxtlarında intellektual oyunlar izləmək və kitab oxumaq. Həmişəki kimi bu gündə hamımız bu meydanda Azərbaycanı tanıyaq və tanıdaq şüarı ətrafında toplaşmışdıq.